ən gün Fransa'nın təşəbbüsü ilə BMT Təhlükəsizlik Şurasının iclası keçirilib, təcili iclas yenə də nəticəsiz başa çatıb. Yəni Almaniya, Fransa və Avropa İttifaqının Azərbaycana qarşı hər hansı bir sənəd qəbul etdirmək cəhdləri yenidən fiyaskoya uğrayıb. Xristian klubunun bu canfəşanlığının əsl məqsədlərini millət vəkili Cəvanşir Feyziyevlə müzakirə edirik. Xoş gördük sizi canaşdırmalı. Cəmsə müəllim, bəli, Fransa tərəfindən təşəbbüsü ilə dünən təhlükəsizlik şurasının təcili iclası çağırıldı və bu iclas, yəni təcili iclas idi və nəticəsiz başa çatdı. Yəni hətta təhlükəsizlik şurasının bəzi üzvləri ə, Qarabağın ə, erməni sakinlərinin Azərbaycana re-inteqrasiyası prosesini sürətləndirməklə bağlı bəyanat da qəbul etdilər. Ümumiyyətlə Fransa və Parisin mövqeyini biz bilirik, bu bizə vələtdi. Almaniya və Avropa İttifaqının Azərbaycana qarşı Bu qərəzinin əsl səbəbləri nədən ibarətdir? Bəli, Xatira xanım, iclas təcili adlandırılsa da, əslində mən deyərdim ki, bu gecikmiş iclası idi artıq, çünki e, Fransa bu təşəbbüsü irəli sürmüşdü Azərbaycan antiterror tədbirlərinə başladığı zaman və artıq iclas çağırılana qədər antiterror tədbirləri başa çatmışdı və Erməni qeyri-qanuni silahlı qüvvələri təslim olmuşdular. Bu bir tərəfdən e, bu təşəbbüsdə bulunan dövlətlərin təmsilçilərini narahat edirdi ki, belə tez bir zamanda bu tədbirlər başa çaxdı və ermənilər təslim oldu. <coughs> Digər tərəfdən onları əsəbləşdirən əslində Azərbaycanın antiditoral tədbirləri deyil. Onları əsəbləşdirən elə ermənilərin avropalıların arzusunun əksinə olaraq təslim olması və mm -hmm. nəhayət bu qarşı durmaya son qoyulmasıdır. Çünki Avropa İttifaqı və Avropanın əsas dövlətləri bu münaqişənin başa çatmasında heç vaxt maraqlı olmayıblar və hələ də maraqlı deyillər. Ona görə Ermənlərin təslim olması və bu ərazilərin də axır nəhayət Azərbaycan hakimiyyətinin yurisdiksiyasına keçməsi onları çox narahat edir. Bu əsəbilik də oradan irəli gəlir. Çünki artıq onların əlində elə bir əsas qalmır ki, Azərbaycana insan hüquqları ilə bağlı ermənlərin orada guya ki blokadaya alınması ilə bağlı, guya onların humanitar e, böhrana məruz qalması ilə bağlı kimi səbəblər ortadan qalmış olur. Hı. Azərbaycanın da çalışdığı bu idi ki, əslində elə bir şərait yaransın ki, heç bir səbəb Azərbaycana təzyiq etmək üçün heç bir səbəb qalmasın. Amma ermənlərin əlahiddə şəkildə Azərbaycan hakimiyyətinə tabe olmadan qeyri-qanuni qurum kimi mövcudluğu bütün dünyanın aparıcı ölkələrinə Azərbaycanı təziriq lazım gəldikcə təziriq eləmək üçün bir əsas idi, bir arqument idi, bəhanə idi və bu bəhanəni Azərbaycan aradan qaldırdı bu antisiteror tədbirləri həyata keçirməklə. Buna görə Almaniya Almaniya Federasiyasının e, xarici işlər nazırının verdiyi çıxışlarda baxın heç ümumiyyətlə e, Orda bu nə antiterror tədbirlərindən danışıldı, nə Azərbaycan ordusunun hansı addımlar atdığından danışıldı. Ağ yalan olaraq qüya Azərbaycan ordusunun Qarabağda yaşayan erməni əhalisinə hücum etməsi kimi bir fikir səsləndirildi ki, bu da Avropa iqtisadiyyatını çaşdırmaq cəhdidir. Avropa iqtisadiyyatına elə bir fikir yeridirlər ki, qüya ki Azərbaycan ordakı əhaliyə qarşı vurur. Amma Sizin ekranda da, efirdə də göstərilən sujetlərdə olduğu göstər, kimi Azərbaycan polisi hazırda erməni cinayətkar qurumunun cirovluğundan azad olan erməni əhalisinə yardım göstərməyə məşğuldur. Onlara humanitar yardım göstərilir. 30 <laughs> il bu insanlar cirovluqda qalıb. Elə ermənilərin separatçı qurumunun cirovunda qalıb. İndi Azərbaycan onları da xilas etmiş oldu. Bu bu qurumu ləğv etməklə ermənilərin özdərinə də bir azadlıq gətirdi girovluqdan azad olundular. Amma Avropa, Avropanın aparıcı dövlətləri bunu qəbul etməyə istəmir, çünki bu onların marağında değildi. Onların marağında bu münaqişə ocağının daim qalması idi. Avropa İttifaqının təhlükəsizlik ə, xarici siyasət işləri və ə, təhlükəsizlik siyasəti üzrə Xüsusil ali maya. nümayəndəsi Jozef Borrellin bəyanatı da təcrid doğrudur. Yəni o o səviyyədə bir Avropa məmurunun bölcədəki vəziyyətdən xəbəri olmaması mümkün deyil, inandırıcı deyil. Aha. Demək ki, Joseph Borel da Erməni lobisinin təsiri altında, Erməni maraqlarına xidmət edən bir məmurdur. Aha. Çünki bilərək ki, əslində ə, Erməni əhalisinə qarşı heç bir tədbir aparılmır, həyata keçirilmir. Aparılan tədbirlər Artıq 3 ildir Azərbaycanın tələb etdiyi Erməni silahlı qoşunlarının Azərbaycan ərazisindən çıxarılmasıdır və Joseph Borel da bunu çox gözəl bilir. Al Almaniya, Fransa, qarşılaşlar nazirləri də bunu çox Hı -hı. gözəl bilir. Onlar bir tərəfdən Azərbaycanla danışanda bu təkliflə razılığını bildirirlər, amma Ermənistana göstəriş verirlər ki, çıxartmayın qoçularınızı oradan. Və ona görə də Bu təcili iclasda onların artıq deməyə sözü olmadığından Azərbaycanı sadəcə böhtən atmaya başladılar ki, guya Azərbaycan Erməni əhalisinə qarşı vurur. Amma bu, bütün bu ordakı əməliyyatlar, tədbirlər video görüntüyə alınıb və bütün dünyaya göstərilib. Həm bilir ki, Azərbaycan ordusunun e, tədbirləri məs, qeyri-qanuni silahlı dəstələrə qarşı idi. Cənab mərməm, siz Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə xüsusi nümayəndəsi Jozef Borrellə toxundunuz. Ümumiyyətlə bax bu insan, bu insanın xüsusi canfəşanlığının biz ordan şahid olduq. Ee, Azərbaycana qarşı ikili yanaşma var idi, açıq qərəz var idi və hətta Avropa İttifaqı ölkələrinin adından bəyanat qəbul etdirmək istəyirdi. Ee, Yəni siz qeyd etdiniz ki, bu lobbinin təsirindən bu qaynaqlanır. Ümumiyyətlə bax onun yadına salmaq lazımdır Avropanın məs enerji təhlükəsizliyində Azərbaycanın rolunu. Bu istiqamətdən məs bu məsələyə toxunaq. Və siz doğru qeyd etdiniz. Avropa İttifaqı adından Azərbaycana qarşı qərəzli bəyanatın qəbul olunmasının təşəbbüskarı da Məzdir Joseph Borrell idi. Bəli. Və o addımlar göstərir ki, Joseph Borrell doğrudan da erməni lobbisinə xidmət edir. Nəyin müqabilində, nə üçün xidmət edir, onu biz bilə bilməyəcəyik. Amma e, görünen odur ki, erməni lobbisinə, o öz seçicilərinin, eee, arzusuna, istəklərinə uyğun yox, məhz Avropa erməni lobbisinin istəklərinə uyğun addımlar atır və bəyanatlar verir. Və onun hazırladığı <coughs> bəyanat mətninin layihəsinə <coughs> Ee, Azərbaycanın e, dostluğu strateji tərəfdaşı olan Macaristan tərəfindən veto qoyulduqdan sonra bu bəyanat işıq üzü görmədi. Amma əslində Josep Borrell daha geniş miqyasda, yəni 27 ölkənin adından Azərbaycanı günahlandıran bir bəyanat mətni hazırlamışdı. Bu da yenə Azərbaycanın apardığı çox e, incə və e, hər tərəfli düşünülmüş siyasətin nəticəsidir ki, Avropa İttifaqı içərisində Bizim 9.10 ölçe ilə strateji tərəf-tərəfdaşlığımız və bu tərəfdaşlığın hər iki tərəfdən qorunub saxlanması bax belə kritik vəziyyətlərdə Azərbaycanı müdafiə etmək baxımından çox faydalı olur və bu dəfədə dost və qardaş ölkə Macaristan öz sözünü dedi və veto qoymaqla bu bəyanatın qarşısını aldı. Və ə, digər tərəfdən ə, Avropa Komissiyasının rəhbəri von der e, Leyen Azərbaycanə gəldi. Azərbaycandan yaşıl enerjinin Avropaya ötürulması ilə bağlı danışıqlarda iştirak etdi, memorandum imzalanmasında iştirak etdi. Biz son 2 e, il ərzində Rus-Ukrayna müharibəsi fonunda Avropa ittifaqını e, qazla təmin etmək sahəsində kifayət qədər e, əlavə addımlar atmışdı Avropanı enerji təhlükəsizliyini təmin etməyə məqsədi ilə və hələ uzunmüddətli strateji layihələr ortada var Avropa İttifaqı ilə Azərbaycan arasında. Bunun yaxın gələcəkdə Avropa İttifaqına çatdırılacaq qaz həcminin ən azı 2 dəfəyə qədər artırılması gözlənilir. Bərpa olunan enerjinin Azərbaycanda istehsal olunub Avropa ölkələrinə göndərilməsi gözlənilir. Üstəlik Avropa İttifaqı özü bütövlükdə Azərbaycanın ticarət dövrəsinin 50%-dən çoxunu təşkil edir və Cənubi Qafqaz bölgəsində Avropa İttifaqının da ən çox iqtisadi əlaqələrə malik olduğu ölkə məhz Azərbaycandır. Azərbaycandır Bütün bunlara baxmayaraq bəzi Avropalı məmurlar, e, elə Giuseppe Por elçi kimi e, məmurlar, onlar öz şəxsi maraqlarını, çox dar çərçivəli dostluq, qohumluq və ya lobbi maraqlarını Avropa İttifaqının bütövlükdə Avropa İttifaqının maraqlarından daha üstün tutmağı özlərinin rəva bilirlər. Hərçənd də Azərbaycan e, beynəlxalq siyasətdə sırf milli maraqlardan və beynəlxalq hüquq prinsiplərindən çıxış edir. Amma biz görürük ki, Avropa İttifaqını idarə edən qurumlar eləcə də e, Avropa İttifaqında yaranmış çoxsaylı Avropa parlamenti, aşpa kimi qurumlar Onlar e, heç də Avropa İttifaqının və Avropa dövlətlərinin maraqlarından çıxış etmirlər. İstənilən vəziyyətdə onlar öz addımlarını hansısa dar çərçivəli maraqlara da təbii edə bilirlər. Görünür bunun üçün onların özünə məxsus prinsipləri var, hansısa bir maraqları var və ona görə də onlar beynəlxalq hüquq normalarını belə nəzərə almadan ə e, belə bəyanatlarla çıxış ediblər. Yəni cəmi bu Qafqazda sülhə və təhlükəsizliyə zidd olan bəyanatlarla çıxış edirlər. E, Cəhanşir müəllim, qeyd etdiniz ki, 27 ölkənin adından Jozef Borrell bəyanatla çıxış eləmək istirdi və Macaristan bunu qarşısını aldı, veto qoyaraq. Ümumiyyətlə bəyanat qəbul olunsaydı nə olardı? Mən inanmıram ki, bəyanat qəbul olunsaydı nəsa dəyişəcəydi. Çünki Hı -hı. Avropa Komissiyası ilə bizim işlərimiz ə daha intensiv və daha çox qarşılıqlı maraqlana əsaslanan ə, şəkildə aparılır. Amma ə, parlament ölkəsində olan təmaslarımız heç də həmsəhamar olmayıb və bu gün də həmar deyil. Mm -hmm. Ona görə Jozef Borrellin Hansaşa buzdə bulunmağından asılı olmayaraq Avropa Komissiyasının müvafiq bölmələri iqtisadiyyatla, ticarətlə məşğul olan, nəqliyyatla məşğul olan bölmələri şübhəsiz ki Azərbaycanla əməkdaşlıqda maraqlıdır və onlar bu əməkdaşlığı onsuz da davam etdirəcəydilər. Mm -hmm. Sadəcə baxın son 30 il ərzində nə qədər ki biz çalışmışıq Ermənistanın təcavüzünü, nəticələrini, işğal faktını aradan qaldıraq həmişə Avropadakı seçgili orqanlar daha çox Azərbaycan təzliq ediblər. Lakin ümumiyyətlə Ermənistana nəyin ki təzliq etmək əksinə Ermənistan Dəşik rəhbərlərini edə. Avropa Şurasının Parlament Assambleyasında, Avropa Parlamentində alqışlarla qarşılayıblar həmişə. Burada sizin verilişə giriş verdiyinizdə xatırlatdığımız bir nüans da o Xristian həmrəylliyi də öz rolunu oynayır. Amma ona baxmayaraq beynəlxalq hüquq var, beynəlxalq qanunlar var, birgə yaşayış qaydaları var. Əgər hər dövlət olsa, eee, sırf dar çarxvada olan maraqlardan, məsələn, eee, dini təsəbbübçülükdən və yaxud milli təsəbbübçülükdən çıxış etsəydi, o zaman dünya hamının hamiya qarşı müharibəsinə çevrilərdi. Və e, bunu buna yol verməmək üçün də Azərbaycan digər bir çox sivil dövlətlər kimi məzb beynəlxalq hüquq normalarından və prinsiplərindən çıxış edir. Öz beynəlxalq siyasətini məzb bu Ə, normalar əsasında qurur. Ona görə də bizim Avropa İttifaqı ilə, ə, ayrılıqda Avropa Komissiyası ilə olan münasibətlərimiz ə, sabitdir və qarşılıqlı əməkdaşlığa əsaslanır. Ancaq Avropanın seçkili orqanlarında Erməni lobisinin təsirini biz həmişə müşahidə edirik. Ə, cənabım, məncə həmin o dövlətlərə, Fransaya, Almaniyaya və Avropa İttifaqına üzv olan dövlətlərə sual vermək yerinə düşərdi ki, əgər onların ərazisində belə bir separatçı qurum, belə bir oyuncaq rejim olardsa, onlar nə edərdilər? Yəqin ki, bir gün ərzində güc tətbiq edib həmin o qurumu, o separatçı qurumu məhv edərdilər. Deməli, burdan belə bir nəticəyə gəlmək olur ki, əslində Almaniya, Fransa və Avropa İttifaqının Ö Avropa İttifaqı ölkələrinin əsl məqsədi separatizmin kölgəsində, yəni bu yeni ge geosiyasi vəziyyətdə Cənubi Qafqazda yer tutmaq, Cənubi Qafqaza söz sahibi olmaq, hər hansı bir təzyiq mühiti yaratmaqdır. Əlbəttə, Siz... baxın, Avropada nəinki Avropanın özündə, Hı -hı. hətta Avropadan kənarda bu günə qədər müstəmləkə rejimlərini saxlayan Fransa kimi bir ölkə var və özünü Bəli. dünyanın lider ölkələrindən biri hesab eləyir. Avropanın özündə çox ə e, e, yaxın keçmişimizdə İspaniyada e, baş verən hadisələrə nəzərlə salaq Kataloniya 7 milyonluq bir ərazidir. 7 milyon əhalisi olan bir əraziyə müstəqil dövlət statusu verilmədi Avropa bəli, bəli. E, tərəfindən. Hətta öz dilləri var idi. Buna İspaniyanın özündə bəli. nə ümumiyyətlə Avropa strukturlarında heç də qəbul olunmadı bu. Hı -hı. Baxmayaraq ki onlar Ə, çox demokratik ə, əsasda seçkilər də keçirdilər, yerli idarəçilik orqanlarına və həmin idarəçilik orqanlarını təmsil edən şəxslər bu müstəqilliyi elan etdi. Yəni Azərbaycanda olduğu kimi bir qrup ıı, tutaq ki, silahlı adam gəlib Azərbaycana daxil olub, orada Azərbaycanlıları Qarabağ ərazisindən qovub çıxarıb özünü dövlət elan edəmamışdı. Kataloniyada səs yolu ilə Hı -hı. vətəndaşlar tərəfindən səs vermək yolu ilə təmsilçilər seçilmişdi və o təmsilçilər yerli hakimiyyətin ə başında duran nümayəndələr kimi onlar Katalonyanı müstəqil elan etmişdilər. Yəni beynəlxalq prinsiplər nəzərdə tutulan bütün prosedurlara əməl etmişdilər. Buna baxmayaraq nə İspaniya, nə də ötürlükdə Avropa İttifaqı onların müstəqillik tələbini qənaət etmədi, onları yerinə yetirmədilər. Əksinə bu tələbdə bulunan bütün xalq tərəfindən seçilmiş nümayəndələrin hamısını həbs etdilər bir qisminin Avropanın digər ölkələrində bir qismi qalır, Hı -hı. amma ölkədə olanları həbs etdilər və 20 ildən 25 ilə qədər həbsə məruz qoydular və hal-hazırda həmin şəxslərin çoxu da həbsdədir. Hı -hı. İndi o hadisə ilə bu hadisəni biz müqayisə edəndə biz görürük ki, Azərbaycanda ermənlərin dövlət qurmaq cəhdləri, məsələn, son 50-70 il ərzində Əfqanıstanda və yaxud Afrikanın bir çox ölkələrində baş verən E, sadəcə silahlı bir dəstənin gəlib dövlət çevrilməsi edib dövlət hakimiyyət orqanlarını əlinə almağına bənzəyir. Çünki Qarabağda olan hadisələr Azərbaycan konstitusiyasına ziddidir. Azərbaycan hakimiyyət orqanları tərəfindən heç bir seçki orada keçirilməmişdi və Azərbaycan siyasi hakimiyyəti o orada baş verən hadisələri E, legitim hadisə kimi qiymətləndirməmiş və o, se o seçkilərin də nəticələrini tanımamışdı. <laughs> və dünyada da heç bir dövlət bunu tanımamışdı ya da beynəlxalq təşkilat tanımamışdı. Bəs onda nə olur? Demək ki, Azərbaycan ərazisindəki bu qondarma qurum cinayətkar dəstə olur. <laughs> Bəli. Bu, bu ona görə də Azərbaycanın tam haqqı vardı ki, elə o zaman 30 il bundan qabaq dərhal həmin cinayətkar dəstəni Bombardman edərək ümmətlə bu problemi aradan qaldırsın. Baçın Azərbaycan bu yolu seçmədi. Danışıqlar yolu seçdi, sülh yolunu seçdi. Avropada isə əlbəttə belə bir 30 illik səbirlə, belə bir münaqişəni həll etmək praktikası da yoxdu. Elə bir təcrübə yoxdur Avropa xaqlarının tarixində və onlar heç buna özləri də yol verməzdilər. Ona görə Azərbaycanın atdığı addımların qarşısında bu gün Avropa İttifaqı və Avropa İttifaqına daxil olan dövlətlərin hamısının dili qısadır. Ona görə də onlar bizə heç nə öyrədə bilməz. Biz münaqişanın aradan qaldırılması üzrə bizim həyata keçirdiyimiz siyasət və təcrübə bütün dünyada bu istiqamətdə tətbiq olunan təcrübələrdən daha faydalı və daha səbərlidir. Və bunu bütün dünya məhəllə yəlacı qəbul edir və indən sonraki müzakirələrdə də biz görəcəyik ki, məhz Azərbaycanın taktikası və strategiyası əsasında bu zırvə müzakirələr daha tez və daha səmərəli həll olunacaq. E, Cəmil Şəmir müəllim siz də qeyd etdiniz. Əslində bu ölkələr Adalətli olsaydılar, onda Ermənistanın Qara Qabağda saxladığı bax bu qanunsuz silahlı birləşmələrin çıxarılmasını vacibliyini qeyd edərlərdi. Həmin edərdilər. Bəli, eyni zamanda e, Ermənlərin Azərbaycan qarşı hələ də davam edən mina terrorunu qınıyardılar və onu da qeyd eləyək ki, İravanda hazırda e, mina istehsal edən zavod fəaliyyət göstərir, halbuki beynəlxalq hüquqa görə e, piyada əleyhinə minaların istehsalı tədarükü qadağan olunub. Halbuki Ermənistanda bu belə bir e, e, fabrik fəaliyyət göstərir. Məs Ermənilərin bu dırnaq arası səyi nəticəsində Azərbaycan ərazisi dünyada ən çox minalarla çəkilmiş ərazidir. Bəli. Bütün bunları məhər Avropanın gözü görmür. Əlbəttə görürlər. Əlbəttə bilirlər. Bəs hətta həmin minaların hazırlandığı müəssisə çim tərəfindən təchiz olunub. Ermənistanın bəhem avadanlığı vardı onu təmin etmək üçün belə bir istehsalı. O da Avropa istehsalçılarının bəli, bəli. avadanlıqları ilə işləyir o zavotda. O o, o məsələdə. və xüsusilə piyada əreylə minaların istehsalı. Bu dünyanın hər hansı bir ölkəsində bu baş versəydi on qarşısına alardılar dərhal darhal BMT çərçivəsində də məsələ qaldırıldı, regional təşkilatlar çərçivəsində də müzakirəyə çıxarıldı. Amma Ermənistanda belə bir müəssisə çalışır, minalar istehsal edir və insanların minalarla yüzlərlə insanların ölümünə səbəb olur və Avropa susur. Və ya hut minalardan təmizlənmək üçün yardımlar Ermənistan'a yardımlar olunur, amma halbuki minalanmış ərazi Azərbaycandadır. Qara Qabx bölgəsindədir. Amma görürsüz bu ikiüzlülük, bu ikili standartlar əsasında yanaşma hər addımda özünü göstərir. Ona görə bizim cəmiyyətdə bəzən Güya Avropanın doğrudan özlərinin Avropanın dediyi kimi demokratik prinsiplərə əsaslanaraq siyasət yürütdüyünə inananlar Mən təəssüb edirəm ki, hələ də var. var bələ, bələ. Çünki bu birbaşa da çox böyük sadlövlükdür. Biz 30 ildir bu siyasətin içərisindəyik və bu siyasətin Azərbaycanla nə qədər əzablar gətirdiyini, nə qədər insanlarımızın məsə Avrupa siyasətinin ucu batğından, iki üzlü siyasət ucu batığından nə qədər insanlarımızın həlaç olduğunu cahildik. Biz bu faciəni yaşamış vətənsizlərində. Məsə Avropanın apardığı siyasətə görə. İndi Avropanı bizə nümunə göstərmək istəyən və yaxud Avropa dəyərlərindən danışan o psevdo siyasətçilər nə istəyirlər? Acəb onların da arzusu, məqsədi belə ikili standartlarla işləmək çalışmaqsa, Azərbaycan o yer deyil. Azərbaycan öz müstəqil siyasətini aparmaq əvvəlcədən öz doktrinasına qoyub Və bu gün də Azərbaycan siyasəti sırf Azərbaycan xalqının milli maraqları əsasında yürdürülür. Na Avropanın maraqları bizim maraqlarımız deyil, nə Amerikanın maraqları bizim maraqlarımızdır. Bizim maraqlarımız mümkün olan bütün ölkələrlə, dövlətlərlə əməkdaşlıq etmək və bu əməkdaşlıqdan mütləq Azərbaycan hansısa şəkildə faydalanıb bilməlidir. Belə bir qarşılıqlı fayda varsa əməkdaşlıq etmək. Təşəkkür edirəm Cəvanşir müəllim, çox sağ olun, dəyəriniz üçün. Çox sağ olun. Qonaqın Millət Vəkili Cəmanşir Feyziyev idi. Biz Xristian klubunun Azərbaycana qarşı qərəzindən və onun səbəblərindən danışırdıq. Görsənədə.